Gəncədə ilk dəfə olaraq sahibsiz heyvanların yerləşdirilməsi üçün xüsusi sığınacağın tikintisinə başlanılıb. İlkin mərhələdə sığınacağa təxminən 50-60-a yaxın sahibsiz it yerləşdiriləcək. İtlər burada 15 gün saxlanılacaq. Bu vaxt ərzində heyvanlar quduzluq və digər xəstəliklərə qarşı vaksin olunacaq, qısırlaşdırılacaq və qulaqlarına nişan vurulduqdan sonra buraxılacaq. Bu zaman heyvanların hər hansı təhlükəsi qalmayacaq. Sığınacaq 400 kvadrat metr ərazini əhatə edir. Bura Gəncə Şəhər Mənzil Kommunal Təsərrüfatı İdarəsinin daxili imkanlar hesabına salınır. Sığınacaqda ay ərzində təxminən 200-250 sahibsiz itin yerləşdirilməsi nəzərdə tutulub. Qeyd eləmək istəyirəm ki, həmin itlər burada daimi saxlanılmayacaq. Müəyyən bu xidmət, biz dediyimiz hansı ki o baytar xidməti göstəriləndən sonra onlar da rahat buraxılacaq. Çünki həmin bu itlər buradan buraxıldıqdan sonra onların şəhər əhalisi üçün elə bir təhlükəsi olmayacaq. Qeyd edək ki, bənzər sığınacaqların şəhərin digər ərazilərində də yaradılması planlaşdırılır.